Hipertoniya xəstəliyi dünyada ən çox yayılmış xəstəliklərdən biridir. İlk başda az rast gəlmə düşünülsə də, amma olan xəstələrin yarısı onda hipertoniya xəstəliyi olmanı bilmir. Olanların da yarısı müalicə almır, onların da yarısı düzgün müalicə almır. Ona görə dünyada hipertoniya xəstəliyindən düzgün optimal müalicə alan insanların sayı Avropa ölkələrində belə 25% keçmir. Bizdə isə bu rəqəm daha aşağıdır. Nə üçün bundan narahat olur? Çünki hipertoniya xəstəliyi özü bir xəstəlik olsa da, o ən ağır fəsad verən ürəyin işəmin xəstəliyi və insultun əsas risk faktorlarından biridir. Əgər biz hipertoniya xəstəliyini vaxtında düzgün müalicə etməsək, bu yüksək ərillik və ölüm nəticələnə bilən xəstəliklərin sayını kəskin artırır. İlk başda hamı hipertoniya gücü sayır, çünki hipertoniya xəstəliyinin diaqnozlanması çox asandır. Bu dəqiqə hamının evində, maşında, ofisində təzyiq üçün aparat var, ölçülürlər. Və hər bir həkim də, nəinki həkim, əczacı belə, yəni hətta sıradan insanlar belə hamı hipertoniyanın xəstəliyi üçün hər hansı bir dərman içməyə tövsiyə edirlər. Hətta öz dərmanlarını belə içməyə tövsiyə edirlər. Amma məsələ o qədər göründüyü kimi sadə deyil. Çünki hər bir orqanizmin özündən bağlı olaraq, yanaşı xəstəliklərlə bağlı olaraq, yaşla, cinslə, bütün və digər faktorlarla bağlı olaraq hər bir üçün hipertoniya xəstəliyində individual müalicə təyin olunmalıdır. Və ondan başqa hipertoniya xəstəliyinin tipləri var. Bəzi insanlar da axşam qalxır, səhər qalxır, günorta qalxır. Yəni, xronoterapi edilən bir şey var. Yəni, onunla bağlı olaraq da individual olaraq dərmanlar təyin olunmalıdır. Hər hansı bir zaman təzyiqini ölçdünsə varsa da, onun ətrafında gələn insanların təzyiqini ölçün. Əgər bir xəstə görürsənsə, onun qohumlarının belə təzyiqini ölç. Çünki bu zaman biz özümüz birbaşa canlı şəkildə çoxlu xəstələri aşılaya bilərik və onları müalicəyə cəlb edə bilərik. Ona görə hər birinizdən təzyiqinizi ölçdürməyi və həkim tərəfindən düzgün optimal müalicə almağı tövsiyə edirəm.